Bu şəhərin meri makaron ləqəbli və kartların yiyəsi. Kifayət qədər sübut var, mən bunu sübut eləməyə hazıram. Biləsuvar rayon sakini rayonun mərkəzində zibillərin yığılmaması səbəbiylə yaranmış antisanitar vəziyyətdən şikayətçidir. Şikayətçi rayon sakini onu da bildirir ki, rayon rəhbərliyi idarə etmədə korrupsiya hallarına yol verir. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam əziz biləsuvarlılar. Bura rayonun düz mərkəzi. Avtovağzalın yanıdır. İnfeksiya mənbəyidir. Bura. Sakinlərin dediyinə görə bu haqda şəhərin birinə müraciət ediblər ki, bu zibil yığışdırılsın. O isə cavabında başçı deyər yığışdırarıq. Faiq müəllim, şəhərin birinə deyin ki, bura nəzarət eləsin. Amma biraz ehtiyatlı deyin, bilirsiniz də, o insanları polislə hədələyir. Birdən səhv salar, sizi də polisə verər. Bu şəhərin meri makaron ləqəbli və kartların yiyəsi. Kifayət qədər sübut var, mən bunu sübut eləməyə hazıram. Çünki o işlərə bu rəhbərlik eləyir. Bu makaron ləqəbli şəhərin meri çox... Mən utanıram, israrlı deyildiyinə görə mən bunu çəkdim. Burada itlər var idi, məni gördülər, qorxdular, qaçdılar. İsrarla gərək hər şey siz deyəsiniz, ondan sonra bu eləyə. Bu yeni iş formasıdır. Nəinki bu? Mən bilmirəm, şəhərin meri, makaron ləqəbli insan buna cavab deyir, yola cavab deyir. Deməli, yarımçıl çəkilmiş yola cavab deyir. Zibilə cavab deyir, digər işlərə cavab deyir. Mən bilmirəm, o ancaq forma 2 ilə yazılmış pulları silməklə məşğuldur, ya nə işlə məşğuldur. Sağ olun, diqqətinizə görə təşəkkür.